əcskar söz. Uzun və ağ saqqallı qoca bir kişi skamiyada əyləşmişdi. O, əlindəki ağaşla qumun üstündə çörbə-cür şəkillər çəkirdi. Birdən Namiq adlı oğlan əsəbi halda skamiyanın kənarında oturdu. Qoca kişi oğlanın qızarmış, acıqlı üzünə baxdı və dedi: "Sənə nə olub?" Namiq ona tərs-tərs baxıb cavab verdi: "Necə ki, heç nə." Sən deyəsən, indicə kiminləsə savaşmısan. Oğlan acıqlı acıqlı dodaq altını zıldadı. Əlbəttə savaşaram, namiq yumruqlarını sıxıb dedi. Sən hələ bir burayanağa bax. Şəkil çəkməyə bir xeyli karandaşı var, bircəciyini də olsun mənə vermir. Nə olsun? Daha buna görə əsəbləşməyə dəyər? Tək elə buna görə deyil. Nənəm də məni bir kökə görə mətbəxdən çıxardı. Namiq doluxsundu. Qocət dedi: Fikir vermə. Biri açıqlanar, o bilsisə sevər. Namiq əsəbi halda dilləndi: Heç kim məni sevmir. Qardaşım qayıqla gəzməyə gedir, məni aparmır. Mən də ona deyirəm ki, səndən əl çəkən deyiləm. Yaxşısı budur ki, məni də apar. Yoxsə valları gizzdədərəm. Qayığa özüm minərəm. Qardaşın niyə sən aparmır? Siz niyə bu qədər çox sual verirsiniz? Qoca uzun saqqalını sığallayaraq dedi: Sənə kömək etmək istəyirəm. Bir söz var. Namik heyrətindən ağzını açdı. Mən o sözü sənə deyəcəm. Ancaq yadında saxla ki, o sözü mülayim səsinlə deməli və danışdığın adamın düz gözlərinə baxmalısan. Yadında saxla ha. Gözünə baxaraq, mülayim səsinlə Onu necə sözdür. Qoca əyilib oğlanın laf qulağına nə isə pıçıldadı və bəkdən əlavə etdi. Bu söz möcüzəli sözdür. Ancaq onu deməyin qaydasını yadından çıxarma, ha? Namik gülmsədi. Mən bu saççı yoxlayaram. O yerindən sıçrayıb evə yüyürdü. Reyana məzinin arxasında oturub şəkil çəkirdi. Onun qabağında yaşıl Göy, qırmızı rəngli karandaşlar var idi. O, Namiqin körcəy karandaşları bir yerə yığdı və əli ilə üstünü örttü. Oğlan Pərt oldu və öz-özünə belə dedi. Belə bir adam da möcüzəli söz başa düşərmi? Namiq bacısına yaxınlaşdı. Bacısı dönüb ona baxdı. Bu zaman oğlan onun düz gözlərinə baxaraq mülayim səsləndi. Reyna, xahiş edirəm Rəhli karandaşlardan birini mənə ver. Heyrətdən Rəyanağın gözləri böyüdü. Karandaşların üstünü örtən barmaqları burşaldı. O, əlimizin üstündən götürərkən hərəkətindən utanmış bir halda dodaq altı dedi. Hansını istəyirsən? Namiq cəsarətsiz saldı, göyü dedi. O rəhli karandaşı aldı, əlində tutub otaqda o başı-başa gəzdi və bacısına qaytardı. Ona rəhli karandaş lazım değildi. O indi yalnız möcüzəli söz haqqında düşünürdü. Gedim nənəmin yanına, indi onun xörək hazırlayan vaxtıdır. Görüm nə deyəcək? deyə düşündü. Namiq mətbəxinin qapısını açdı. Qarı bişmiş qutabı tavadən çıxarırdı. Nəvəsi onun yanına yürüdü, gözünə baxıb mülayim səslə dedi: "Nənəcan, xahiş edirəm, mənə bir qutab ver." Nənə bükülmüş belini dikəltdi. Bu möcüzəli söz onun üzündəki hər bir qırıışıqda və gözlərində təbəssüm yaratdı. O, ən yaxşı qızarmış qutabı seçərək dedi: "Balamın könlünü issi qutab istəyib." Namiq şadlığından atılıb düşdü və nənəsinin hər iki yanağından öpdü. Namiq qocanı xatırlayaraq, "Düz zeyirmiş," deyə təkrar edirdi. Namiq nahar zamanı sakit oturmuşdu və qardaşının söhbətinin hər kəlməsini diqqətlə qulağa asırdı. Qardaşı qayıqla gəzməyə gedəcəyini söyləyərkən, Namiq əlini onun çiyininə qoyub mülayim bir səslə dedi: "Xahiş edirəm, məni də apar." Mizin ətrafında əyləşənlərin hamısı birdən susdu. Qardaşı qaşlarını qaldırdı və gülümsündü. Birdən bacısı: "Onu da apar. Sənə ki çətin deyil", dedi. "Niyə də aparmasın?" deyərək nənəsi gülümsədi. "Əlbəttə aparar." "Xahiş edirəm", Namik təkrar etdi. Qardaşı bəkdən güldü. Oğlanın çiyinindən tutub silklədi və onun saçlarını qarışdıraraq dedi: "Ay balaca səyyə, Yaxşı, hazırlaş. Kömək etdi. Yenə də kömək etdi, deyərək Namik yerindən sıçrayıb küçəyə qaşdı. Lakin qoca paxta yox idi. Skamya boş idi. Yalnız qomon üstündə çəkilmiş anlaşıılmaz şəkillər qalmışdı.